1993-cü il oktyabrın 29-da Zəngilan Rusiyanın köməyi ilə Ermənistan silahlı qüvvələri tərəfindən işğal edildi. 1988-ci ildən 1993-cü ilin noyabrına dək düşmənə baş əyməyən, yağı hücumlarına sinə gələn, yüzlərlə şəhid verən Zəngilan işğala məruz qalan ən sonuncu rayon oldu. Qonşu Qubadlı və Cəbrayılın işğali nəticəsində mühasirəyə düşən rayon əhalisi çıxış yolunu Araz çayından İran ərazisinə keçməkdə gördü. Əks təqdirdə ikinci bir Xocalı hadisənin baş verməsi qaçılmaz olacaqdı. Zəngilan inzibati rayon kimi 1930-cu ildə təşkil edilib. Şimaldan Qubadlı, şərqdən Cəbrayıl, cənubdan İran İslam Respublikası, qərbdən Ermənistan Respublikası ilə həmsərhəddir. Zəngilan 1-ci Qarabağ müharibəsində 188 şəhid verib. Bu günə dək rayonun 44 sakini itkin düşmüş sayılır. Bakı, Zulfan, Naxçıvan dəmir yolunun üzərində yerləşən bu rayon mühüm strateji əhəmiyyətə malikdir. Ərazisi 707 kvadrat kilometr, əhalisi isə 35.000-dən çox olub. Rayonun iqtisadiyyatının əsasını kənd təsərrüfatı, üzümçülük, tütünçülük və heyvandarlıq təşkil edib. İşğal olunmazdan əvvəl bir şəhər, bir qəsəbə və 83 kənddən ibarət olan Zəngilanda 9 məktəbə qədər müəssisə, 19 ibtidai məktəb, 15 orta məktəb, 1 texniki peşə və musiqi məktəbi, 35 kitabxana, 8 mədəniyyət evi, 23 klub müəssisəsi və 22 kino qurğu var idi. Bütün Avropada ən böyük çınar meşəsi də bu rayonda idi. İndi düşmən baltasına tab gətirə bilməyən həmin çınarları ermənilər doğrayaraq xarici ölkələrə satırdılar. Digər qiymətli ağaclar, molibdən, mərmər, qızıl, qranit və digər yeraltı sərvətlər də hazırda ermənilər tərəfindən talan edilirdi. Rayon ərazisində 1974-cü ildə yaradılan Bəsti çay dövlət təbiət qorunun bərbat vəziyyətə salındığı barədə məlumatlar var. Qoruq ərazisindəki qiymətli ağacları kəsib doğrayan ermənilər onlardan mebel sənayesində istifadə etməkdədirlər. Zəngilan meşə təsərrüfatının top meşə sahəsinin qoz, şərq çinarı və digər qiymətli ağaclar ermənilər tərəfindən tamamilə qırılaraq işlik materialı kimi daşınıb. Ermənilər dəfələrlə Bartaz və Vejnəli sahələrində olan ardıç meşələrində güclü yanğınlar törədib. Meşə təsərrüfatı idarəsinin inzibati binasını yandırmış, binanın ətrafında olan 2 hektara yaxın çoxillik qoz, çinar və şam ağaclarını tamamilə qırıblar.